İstehlakçılar bulud kompüutasiyasını sevirlər, çünki bu onlara hər yerdən e-mail və ya sosial şəbəkəyə çıxmaq imkanı verir. Bir araşdırma sorğusu müəyyəb ki, Amerikalıların az qala 70%i ən azı bir bulud xidmətindən istifadə edir. 1986-cı ildə qəbul edilmiş elektronik özəl kommunikasiya aktı elektron ünsiyyətləri qormalıdır. Lakin qanunun 30 ildən çox yaşı var və bura bulud kompüutasiyası daxil deyil. Belə ki, o vaxt belə bir şey yox idi. Amerika vətəndaşı azadlıqları ittifaqı bu buludun insanların özəlliyinə yağış yağdırmamasını istəyir. Qrup proqramsal qanunlu pasdev koalisyasının bir hissəsidir ki, bu qanunlar müasir dövrə uyğunlaşdırmağa çalışır. Jay Stendl ittifaqda ekspertdir. The, the by... Biz istəyirik ki, Konqresin qəbul etdiyi EPCA qanunu gücləndirilsin və zamanımıza uyğunlaşsın. Bu tamamilə köhnəlib. İstənilə dəyir ki, qanundakı uyğunsuzluqlar hüquq mühafizə orqanları və hökumət agentlikləri üçün bul çevrədə məlumat saxlayan servis provayderlərindən məlumat almağı tələb edə bilər. Rayon radio rəqabətçi sahibkarlıq ünvanında çalışır. O deyir ki, provayderlər məlumatı istehlakçının xəbəri olmadan açıqlayacaqlar. Hökumətin əlində nə qədər çox məlumat olsa, cinayətlərə bir o qədər yaxşı nəzarət edə bilər. Lakin bunun mənfi tərəfləri də var. Çox vaxt hökumətə verilən məlumatın cinayətə heç bir aidiyyəti olmur. Radyo deyir ki, koalisya cinayətçiləri və ya terrorçuları tutmaq üçün hökumətə lazım olan informasianın qarşısını almağa can atmır. O daha çox insanlara özəl informasiyalarını qorumağa yardım etmək istəyir. Pew İnternet və Amerika haqqı layihəsi deyir ki, Amerikalıların 65% hökumətin onlara dair informasiya çıxışından narahatdır. Layihə direktoru Lirey deyir ki, əksər adamların e-mail hesablarının nə dərəcədə qeyri-məxfi olmasından xəbəri yoxdur. Onun sözlərinə görə, hüquq-mühafizə orqanları internetdəki kommunikasiyaya nəzarət etmək və onu təhlil etmək imkanlarına malikdirlər. Tənqidçilər isə deyir ki, e-mail və ya başqa informasiya veb-də olduğundan onlar artıq özəl xüsusiyyətini itirmiş olur. Lakin rəqəmsal qanunlu prosedural koalisiyası israr edir ki, e-mail göndərmək məktub göndərmək kimi bir şeydir və bu kommunikasiyanın məxfiliyi qorunmalıdır. Elektronik ödəniş və əlaqə kommunikasiyaları aktının yenilənmə üzrə hazırda qanunverici səyləri mövcud deyil. Lakin koalisiyanın nümayəndələri qanunla mümkün dəyişikliklər üzərində kongressmenlərlə fikir mübadiləsi aparırlar. Vaşinqtondan Əskər Məhsum oğlu, Amerikanın səsi.